Salam əziz izləyicilərimiz, Everything Hər Şey kanalına xoş gəlmişsiniz. Bugün sizləri qırışlara qarşı mübarizədə ucuz və effektiv vasitələrlə tanış etmək istəyirəm. Birinci, qırışlara qarşı mübarizədə A vitamini yağı, yəni retinol yağı. A vitamini yaşlanmanın əsas düşməni sayılır. Çünki hüceyrələrin yenilənməsi məhz onun sayəsindədir. Dəridə kollagen istehsalını artırır, dərinin vəziyyətini yaxşılaşdırır, qırışları hamarlayır. Yatmazdan əvvəl istifadə olunması tövsiyə olunur. Dərini təmizləyin, yağı üzünüzə çəkib bir az masaj edin. 2. Qırışlara qarşı mübarizədə sink mazı. Sink dərini ultrabənövşəyi şüaların təsirindən qoruyan təbii vasitədir. Nəzərə alın ki, sink dərini güclü şəkildə qurudur. Ona görə də nəmləndirici krem ilə birlikdə istifadə etmək tövsiyə olunur. 3. Sakaserin mazı. Maz kollagen istehsalını artırmağa, zədələnmiş toxumaları bərpa etməyə və qan dövranını yaxşılaşdırmağa qadirdir. Bunun sayəsində bu məlhəmlə müntəzəm istifadə mükəmməl bir qocalma əleyhinə təsir göstərir. Gecə yatmazdan əvvəl nazik bir təbəqə şəklində dərinizə çəkin. Proseduru bir gündən bir istifadə etmək tövsiyə olunur. 4. Qırışlara qarşı radivit mazı. Dərmanın tərkibinə A, Y, D2 vitaminləri daxildir. Buna görə məlhəmin müntəzəm istifadəsi dərinin vəziyyətini yaxşılaşdırır, qırışları hamarlayır və dərini cavanlaşdırır. Maz masaj hərəkətləri ilə üzə çəkilməlidir. Səhər və axşam istifadə edilməsi tövsiyə olunur. Qırışlara qarşı relif mazı. Məsələ burasındadır ki, bu məlhəmin tərkibinə hüceyrələrin bərpasına kömək edən köpək balığı yağı daxildir. Yağ gözlərin altındakı dairələri və şişkinliyi dərhal aradan qaldırır. Hər səhər və axşam istifadə etmək tövsiyə olunur. Sizə sadaladığım bu vasitələr hamısı aptekdə satılan məlhəmlərdir. Bahalı kremlərlə müqayisədə qat-qat ucuz və effektiv təsir göstərirlər. İstifadə etməzdən əvvəl hər bir məlhəmin içlik vərəqəsini diqqətlə oxuyun. Çünki hər kəsin dərisi individualdır. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Everything Hər Şey kanalına abunə olmağınızı və videolarımızı bəyənməyinizi xahiş edirik.